Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat bir qəsəbəsində bağlı, bağçalı, kubcalı, şəxsi tikili həyət evi satışa çıxıb. 6 sot torpaq sahəsində inşa olunub. Həm evin, həm torpağın kubcası var. Zabratda 21 saylı poliklinikaya və ATS yoluna da yaxın məsafədədir. Bağlı, bağçalı həyət evi. Və burayı evin giriş hissəsidir. Qeyd etdiyim kimi 6 sot torpaq sahəsində şəxsi tikili 7 otaqlı kubcalı həyət evi. Həyətdə əldamı, sanitar qovşağı, hamamı da var. Həm evin, həm torpağın kubcası. Və burada bir otaq və yeri də istipoldur. 6 sot torpaq sahəsində qiyməti 300 min manat, sənədi kubca. Mətbəx hissəsi, yeri istipoldur. Tam təmirli həyət evidir. Və iş otağı, yataq otağı, hamam və sanitar qovşağı. Və digər yataq otaqları. Zabratda mərkəz hissədədir. 6 sotda tam təmirli, kubcalı, 7 otaqlı həyət evi. Gir yaşı evdir, qiyməti 300 min manat. Real alıcıya endirim olunacaqdır.